İnsanlar, bu çox ciddidir. Bizim palatada gördüklərimiz çox dəhşətlidir. Desəm ki, qorxmuruq, yalan olar, biz qorxuruq. Bizim aramızda çoxlu sayda xəstə həkim və tibb bacıları var. Birinci gün bizdə xəstələrin sayı 50, ikinci gün 62, bu gün isə 75 adam idi. Xəstələrin sayı günü-gündən artır. New Yorkda xəstəxanalar ağzına kimi doludur. Xəstələrin çoxu COVID-19-a yoluxanlardır. Larissa və Galina Brooklyn-də ən iri xəstəxanalardan birinin həkimləridir. Xəstələrin hamısı ağır durumdadır. Yüngül və orta ağır vəziyyətdə olan xəstələri isə evə yazırıq. Əksər hallarda onlar bir gün sonra yenidən ağır vəziyyətdə xəstəxanaya qayıdır. ABŞ COVID-19-a yoluxmuş xəstə sayına görə İtaliya və Çin'i ötüb. Xəstəliyin mərkəzi isə New York'dur. Həkimlər bunu testlərin tez-tez qoyulması ilə izah edirlər. Nə qədər çox test qoyuruqsa, bir o qədər artıq koronavirus xəstəsi tapırıq. Biz beynəlxalq şəhərik, bura hamı axışır. Məncə bu bizim epicentra çevrilməyimizin səbəblərindən biridir. Bundan başqa şəhərdə çoxlu sayda əhali yaşayır. Bu da virusun asanlıqla ötürülməsinə səbəb olur. Steve Kastenbaum xəstə ilə dolu xəstəxananın yaxınlığında yaşayır. This hospital on any given day is normally busy. But now bu xəstəxanada tibb personalı həmişə məşğuldur. Amma indi səs düzləndiricisindən istifadə edən təcili tibbi yardım maşınlarının səsini daha tez-tez eşidirik. Onlar hər saat başı, bəlkə də daha tez-tez xəstə gətirirlər. Hətta xəstəxananın qarşısında dondurma kamerası olan 3 maşını durur. Ölüxanalar dolu olduğundan COVID-19-dan ölmüş adamların meyidlərini ora yığırlar. Steve'in atası da risk qrupuna daxildir. Mənim atamın 70 yaşı var. O özünü yaxşı hiss edir. Bir neçə il qabaq o 2 dəfə pnevmoniya keçirib. O, koronavirus xəstələri ilə dolu olan xəstəxanada işinə davam etdirir. Onun komandasında olan 5 nəfər artıq COVID-19-a yoluxub. Onun daimi əlaqədə olduğu rəhbər də xəstədir. ABŞ hökuməti COVID-19-dan 240 min adamın öləcəyini proqnozlaşdırır. 3 həftəyə xəstəlik pik həddinə çatmalıdır. Şöbədə 18 xəstə kritik durumdadır. Onlar 7, 8 və ya 10 xəstə üçün nəzərdə tutulan otaqlarda yerləşdirilib. Palatalar xəstə ilə doludur. Bütöv tibb bacısı komandasına cəmi bir həkim ayrılıb. Xəstələr süni hava aparatına qoşulublar. Onların hoşu başındadır, amma onlar diskomfort həyat yaşayır. Onlar görür ki, onlarla eyni durumda olan digər xəstə artıq tab gətirmir və ölür. New Yorkun mərkəzi parkında səyyar hospital düzəldilib. Xəstəxanalarda yerlərin boşalması üçün New York limanına hərbi gəmi hospital gətirilib. Əsas problem personal çatışmamazlığıdır. Xəstələrə qulluq edən həkim və tibb bacıları olmadıqdan sonra xəstəxanalarda boş yerlərin olmasının bir əhəmiyyəti yoxdur. Bəzi xəstəxanalar dərman və qoruyucu vasitələrin çatışmamazlığından şikayətlənir. İlk başlarda heç bir problem olmurdu. Xəstələrin sayı artdıqca süni tənəffüs aparatlarına da tələbat artır. Avropada olan həmkarlarımızdan aldığımız məlumata görə, xəstələri nə qədər tez, yəni öskürməyə başlamazdan qabaq bu aparatlara qoşsaq, onun yaşamaq şansı artar. Bu halda sağ qalma şansı da artır. İlk əvvəl insanlar təşvişdə idi. Xalat və maskaları lazım oldu, olmadı geyinirdilər. İndi bu ləvazimatlar gerçəkdən onlara ehtiyacı olan insanlara çatmır. Zavodlarda maska və xalat istehsalı təşkil edilir. Biz ümid edirik ki, bu iş tezliklə qurulacaq. Ümid edirik ki, xəstəlik pik həddə çatıb azalmağa başlayacaq. Çünki bu getdikcə artsa çox dəhşətlər olacaq. ABŞ tibbin ən baha olduğu ölkələrdəndir. Sığorta sistemi də hər kəsin cibinə uyğun deyil. Biz həmişə sığortası oldu-olmadı,
və ya ölkəyə qonaq gəlmiş hər kəsə yardım edirdik. İndi isə ümumiyyətlə heç nəyə baxılmır, hamıya yardım olunur. Martın 13-dən ABŞ-da fövqəladə vəziyyət elan edilib. New York-da isə bundan 6 gün qabaq fövqəladə vəziyyət elan edilmişdi. Bununla belə, ABŞ hökuməti böhrana gec reaksiya verdiyi üçün ciddi tənqidə məruz qalır. Onlar başa düşürlər, tez tərpənmək lazımdır. Amma tez tərpənmək alınmır. Necə alınmalıdırsa, elə də alınır. Keçən həftə əlimizdə olmayan avadanlıqlar, bu həftə əlimizdə olur. Jurnalist olaraq, mən ölkəmizin müharibəyə hazırlaşarkən trilyonlarla dollar pul xərclədiyini müşahidə edirəm. O müharibələr ki, heç vaxt baş vermir. Amma liderlərdən hər birinin qiyməti 40 sent olan maskalara bir neçə milyard dollar xərcləməyi tələb edəndə onlar razılaşmır. Belə hallarda onların üstünə hirslənməmək çətindir. Bu kimi hərəkətlər bizi indi düşdüyümüz vəziyyətə salır. Yeah.